Axşamınız xeyir. Noyabr ayının 15-ni olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağıntısız hava şəraiti müşahidə ediləcək. Gecə 1-5 dərəcə isti, gündüz 7-12 dərəcə olacaq. Şərqi Zəngəzurda havanın yağmursuz olacağı bildirilir. Temperatur gecə 1-5 dərəcə isti, gündüz 5-10 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə yağıntısız keçəcəyi gözlənilir. Hərarət 0-1 dərəcə şaxda, gündüz 5-10 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzuli rayonlarında havanın yağıntısız keçəcəyi ehtimal olunur. Sinoptiklər gecə 1-6 dərəcə isti, gündüz 9-14 dərəcə olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın yağmursuz olacağı gözlənilir. Gecə 2-6 dərəcə isti, gündüz 8-12 dərəcə. Dağlarda gecə 1-5 dərəcə şaxda, gündüz 0-5 dərəcə isti olacaq. Mərkəz aranda yağmursuz hava şəraiti üstünlüyü təşkil edəcək. Termometrlər gecə 3-8 dərəcə isti, gündüz 10-14 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağıntısız olacağı bildirilir. Hərarət gecə 7-11 dərəcə isti, gündüz 9-14 dərəcə. Dağlarda gecə 2-4 dərəcə şaxda, gündüz 3-5 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 1-5 dərəcə isti, gündüz 12-15 dərəcə olacaq. Gəncə şəhərində havanın əsasən yağmursuz keçəcəyi ehtimalı olunur. Gecə 8, gündüz 12 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanın qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Yaxşı hava şəraitindən istifadə etmək fürsətini qaçırmayın. Sağ olun, salamat qalın.